Çox güman ki, yanma prosesi istədiyim kimi getmir. Hazırlanmasında ağac kəpəyindən, taxta kəpəyindən, yonqardan istifadə olunmayıb. Bu cür briketlər hazırlanarkən alınan qarışığın 70 faizi kağız karton məmulatı olmalıdır, 30 faizi kəpək olmalıdır ki, yaxşı yansın. Hal-hazırda da pis yanmır. Altına xırda taxta parçaları və yaxud ağac budaqları qoyulsa yanma davamlı şəkildə gedəsidir, sönməyəsidir. Normal şəkildə yanır. Pis deyil. Hava biraz küləklidir deyə külək də yanmanı biraz çətinləşdirir. Qapalı yerdə, sobada yansa daha yaxşı olar. Bu qədər. Saatına baxasıyam, dəqiqələrinə görüm. Bu iki briket nə qədər vaxta yanıb qurtarasıdır? Biraz yanma prosesi getsin, yenə çəkiliş, çəkilişi davam elətdirəsiyəm.